Bu Murat da lap dəhşətdir. Neynəsin qız? Murada görə ağız açıb da atası gilə də. Minnəti olsun Muradın. Bir konsert verir ki. Mən səhəmdən söz deyim. Sən Muradın işləmənin arası yoxdur. Ona elə bilən bəhanə lazımdır ki evdə otursun. Oskar gün neynəsin? Qızın qərişib səni oynaçıb başına. O elə çox səbirli adamdır. Oh. Yaxşı ya pis arvad, dəxli yoxdur. Geri ərinin başının üstündən iş görməsin, ondan gizlin iş görməsin. Deyə bu da axırı. Ziyaxca, ziyaxca, sən alı bəsdir. İş görməsin gərək gizlin. Neyini be, yazıq yetim. Onun yaxşılığı üçün eləyib də. Sən də deyirəm bu gedələrin kürəyini yerə vurma da. Ancaq kişilərin tərəfini saxla. Az bir dəfə bizim tərəfimizi saxla da, nə olar? Ay, sizin də düz tərəfiniz olsun, sizi müdafiə edeyim də. O qədər öz başda hikkəli hərəkətlər eləyirsiniz ki, ərlərinizi əsəbləşdirib özündən çıxartırsınız. Eləyirsiniz dəli. Sonra deyirsiniz, mənim ərim dəlidir. Da yazıq neynəsin? O hələ səbirli adamdır, dözür. Neynəməli idi? Başından tumarlamalı idi ər onu. Deməli idi ki, çox sağ ol, birində elə. Ziyaxçı da mama, sən dediyin dövr qaldı ye. Qədim dünya tarixində. Bəsdir də, aa. Qız məcbur olub da, Murada desəydi ki, Murad razı olacaqdı. Razı olmayacaqdı axı. Neynəsin bəs? Mən gətirib alıb gətirmişdim şeylərimizi. Dəli oğlun götürdü, qırdı hamısını. Hə, onda günah məndə idi. Sən iki xuruş oğlundaydın da, saxlayaydın da mənim tərəfimi. Nöç saxlamadın. A, sən Davudla bir hesab edirsən Üsvəyə, o kişidir. Və belə özbaşınalığın nəticəsində qara günə qalmışsan, evin bir küncündə, ağzıma kim mənim az. Nə qədər ki, hikkəsiz, kişinin yumruğu başınızın üstündə olacaq, onu bilin. Deyirəm, o qız da bedbaxtdır, toçunu mənim kimi. Neynir, olur pis. İndi qoy, qızın atası gili biləndə, onda deyəcəyəm Murada. Görüm, nə cavab verəcək onlara, nə cavab verəcək. Deyə gəldi, bir dənə hikkə xuruş. Gəldi. Əyrimçə gəldi. Siz bax, indi doğrudan da onun ürəyinin getdiyinə inanırsınız. Siz görmürsünüz ki, o artist eləyir. O bir dən gələt eləyib, indi Muradın qorxusundan bilmirə neynəsin. Dünə də mənə şəraddır da, göy onu vurmuşam. Az yaxıcaq, az. Sən də sifət gördüm, mən. Az gözümün qabağında görmədim, qızın rəngi qaçmışdı, ağ abbaq kağız kimi idi. Az əri ilə dava eləyəndə, ürəyi gedib də, mama da orada imiş. Artist deyilir, nöş artist deyiləsin. Arzu, sən də axır vaxtlar onun vəkili olmasan, ha? Əvvəllərin onu görən gözün yox idi, zəhlən gedirdi. İndi nə oldu, nə dəyişdi? Sənə özünü mələk kimi göstərdi, sən də inandın. Bir dənə yaxşılıq elədi deyə onun tərəfini tutursan. Allah bilir, o yaxşılığı da nə niyyətlə eləyib sənə? Ağaz, tuturam tərəfini, əcəb eləyirəm. Əlimin içindən gəlir. Başa düşdün, yaxşılıq eləyib, sən də elə də bir dənə o yaxşılıqdan da mənə. Bir dənə barmağımı qatda da görüm, 50 ildir buradasın, bir dənə eləmirsən mənim üçün. Nə eləmirsən, hə? Elə də bir dənə yaxşılıq mənə. Ya qırın da qırın bir-birimizi. Qırın, cəmal tabağım sizə gülsün. Eybi yoxdur, qoy tutsun tərəfini. Amma sonra onun əsli üzünü görəndən sonra mənim yanıma ağlaya-ağlaya gəlmə, yaxşı? Ziyaxcağız, ziyaxcağız da gözlü, ağıllı sayırı, səallah. Arzu, yığışdır özü, babına görə dirəmə, heç gözlü, dilimiz diyanmır. Sabahcıq eləyib çıxıb gedər, sonra Davud kesən canı var, onda mən sənə deyərim. Az cəhənnəmə getsin, qara da qora getsin, axır gedişi olsun. Başa düşmədim, ağzına gələn deyəcək mənə, mən onun üstünə baxacaq. Ağzım yoxdur mənim, cavab verə bilmirəm ona. Əyrimçə. Oo. Davud gəlcək. Gəlsin də gəlsin, arvadın yer dursun. Arzu, dur get burdan, əlim gedişir. Dur get burdan! Bezmişdim, bunların əlimlə ne? Davudun qorxusundan axırda şəkər düşəcəm, mən.